İstismar müddəti 5 ili keçən bütün qaz sayğacılar yoxlanacaq. Bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Meteorologiya Departamentində keçirilən açıq qapı günündə deyib. Əvvəlcə iştirakçılara sayğacların sərfiyyatı ilə bağlı yoxlama prosesi nümayiş etdirilib. Bildirilib ki, 2019-cu ildə 2200 kubmetr limiti keçən abonentlərin sayı 460 min idisə, bu il həmin abonentlərin sayı 588 min olub. Bu da pandemiya ilə əlaqədardır. Ruslan Əliyev bildirib ki, 5 illik istismar müddətini başa vuran bütün qaz sayğacları yoxlamadan keçiriləcək. O sayğaclar gəlir bizdə dövlət yoxlamasına və əgər dövlət yoxlamasından belə deyək də, dövlət yoxlamasının bugünkü standarta cavab verən sayğaclar yenidən istismara qaytarılır. Kimin ki sayğacı belə deyək, yoxlamadan belə deyək də, keçmir, o sayğacın yerinə quraşdırılmış sayğac onun üçün qalır. Yəni bu proses onundur. Dövlət yoxlamasına bu məcburidir. Bugün biz istəsək də biz bugün dövlətin müvafiq qaydalarını, qanunlarını riayət etməliyik. Yəni bu sayğaclar 5 ildən bir dövlət yoxlamasına gedib yoxlanmalıdır. Sayğacların yoxlanması və dəyişdirilməsi ödənişsizdir. Ruslan Əliyev vurğulayıb ki, mexaniki sayğaclara əlavə qurğu quraşdırılacaq. Bunun sayəsində də sayğac onlayn rejimdə fəaliyyət göstərəcək və abonentin qaz təchizatını mərkəzdən idarə etməklə dayandırmaq mümkün olacaq. Sərfiyyatın kənardan idarə görünməsi və o cümlədən də həmin qrapan sərfiyyat vasitəsilə, həmin avadanlıq vasitəsilə borçlu abonentlərin qazının açılıb və bağlanması bu proses həyata keçirəcək. Yəni, bugünlərin həmin sayğaclar olacaq onlayn rejimdə. Yəni, bu da müasir bir texnologiyadır. Biz hər hansı bir ərazidə, hər hansı bir binada bu əvvəldən ödənişli ki, smart tipli, köhnə smart tipli sayğaclarda biz sərfiyyatı görə bilmirdik. Yeni gətirilən smart tipli sayğaclardan da danışan baş direktor qeyd edib ki, bu sayğacların artıq 30 mini ölkədədir. Gələn ay isə daha 60 min smart tipli sayğac gətiriləcək və quraşdırma prosesinə başlanacaq.